9-cu Beynəlxalq Multikulturalizm Yay Məktəbi layihəsinin 1-ci Beynəlxalq Gənclər Forumu çərçivəsində plenar sessiyalar keçirilib. Multikulturalizm siyasəti və multikulturalizmin Azərbaycan modeli mövzusunda keçirilən ilk sessiyanın moderatoru İrina Kunina multikulturalizmin Azərbaycanda həyat tərzinə çevrildiyini vurğulayıb. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin rəsmisi Abbas İsmayılov öz növbəsində bildirib ki, Azərbaycan multikulturalizm modelinin məqsədinin dünyada dinlər, xalqlar və millətlər arasında birgə yaşayışın harmoniyasını yaratmaqdır. Mədəniyyət Nazirliyi şöbə müdiri Vasif Eyvazadə isə Prezident İlham Əliyevin təşəbbüsü ilə həyata keçirilən Bakı prosesi çərçivəsində mədəniyyətlər arası və dinlər arası dialoqun inkişafından bəhs edib. Sonra Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin fəaliyyətini əks etdirən video çəki nümayiş olunub, plenar sessiyalar müzakirələrlə davam edib. Tədris